Azərbaycanda korrupsiyanın daha çox qeydə alındığı sahələr açıqlanıb. Bunu korrupsiyaya qarşı mübarizə üzrə komissiyanın katibi Kamal Cəfərov Facebook sosial şəbəkəsindəki hesabında canlı yayım zamanı deyib. Onun sözlərinə görə, korrupsiya hər bir ölkədə olduğu kimi Azərbaycanda da var. Dövlətdə bununla bağlı mütəmadi tədbirlər görülür. Azərbaycanda korrupsiyanın daha çox yayıldığı sahə tikinti sahəsidir. Ən birincisi, bir mənzilin bir neçə nəfərə satılması hallardır. Ona görə də korrupsiya tikinti sahəsində daha çox müşahidə olunur. Biz çox qısa zamanda bunun qarşısını tamamilə alacaq. Bundan sonra cəmiyyətdə tikinti şirkətlərinə inam artacaq. Bank sektorunda da korrupsiya çox müşahidə olunur. Cəfərov bildirib ki, bu il ekoloji cinayətlərlə bağlı 28 cinayət işi qeydə alınıb. Amma 2017-ci ildə ekologiya ilə bağlı bir dənə də olsun cinayət işi qeydə alınmayıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan üçtərəfli görüşdə iştirak etmək üçün Rusiyanın Soçi şəhərinə yola düşüb. Onu səfərdə həyat yoldaşı Əminə Ərdoğan, Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Milli Kəşfiyyat Xidmətinin başçısı Hakan Fidan, Türkiyə Prezident Administrasiyasının Əlaqələr İdarəsinin başçısı Fəxrəddin Altun, Türkiyə Prezidentinin mətbuat katibi İbrahim Kalın müşahidə edir. İnkişaf etmiş ölkələrin qabaqcıl təcrübəsi əsas götürülərək Azərbaycanda Vergi Ombudsmanı İnstitutunun yaradılması qərar alınıb. Bu barədə Vergilər Nazirliyində 2018-ci ilin yekunlarına və 2019-cu ildə vergi orqanları qarşısında duran vəzifələrə həsr edilmiş geniş tərkibli kollegiya iclasında Nazir Mikayıl Cabbarov bildirib. O, vergi ödəyicilərinin hüquq və qanuni mənafelərinin daha etibarlı şəkildə müdafiə edilməsinin, vergi apellyasiya sisteminin təkmilləşdirilməsinin vacibliyini xüsusi olaraq vurğulayıb. Sahibkarların hüquqlarını qoruyan yeni və daha effektiv mexanizmlərin yaradılması istiqamətində araşdırılmalar aparıldığını deyib. Ermənistanın istintaq xidməti daha öncə Konstitusiya quruluşunun devrilməsinə görə həbsdə olan sabiq prezident Robert Koçaryana qarşı yeni ittiham irəli sürüb. Koçaryan, Cinayət Məcəlləsinin küllü miqdarda rüşvət almaq maddəsinə əsasən ittiham olunub deyə sabiq prezidentin hüquqşünaslardan ibarət komandası məlumat verib. Ermənistanın sabiq prezidenti həmçinin Konstitusiya quruluşunu devirmək maddəsi ilə ittiham olunub. 1998-2008-ci illərdə Ermənistanın prezidenti olmuş Robert Koçaryan iyulun 26-sında Konstitusiya quruluşunun devrilməsində ittiham olunub. Ona qarşı ittihamlar 2008-ci ilin 1 mart hadisələri ilə bağlı cinayət işi çərçivəsində irəli sürülüb. 2008-ci ilin martın 1-i Seyir Sarkisyanın qalib olduğu prezident seçkilərindən sonra etiraz aksiyaları olub. Silahlılarla etirazçılar arasında baş verən qarşıdurma nəticəsində 10 nəfər ölüb, yüzlərlə insan yaralanıb. Bu hadisənin necə baş verdiyi və etirazçılara qarşı güc tətbiq etmək əmrinin kim tərəfindən verildiyi hələ də məlum deyil. Min vaxt Ermənistan prezidenti Robert Köçəryan olub. Reallıq info saytının redaktoru İkram Rəhimov 4-cü gündür ki, Dövlət Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında acılıq edir. Bu barədə jurnalistin ailəsindən bildiriblər. Dövlət Təhlükəsizlik Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin yerli mediada İkram Rəhimovun səsi olduğu bildirilən və insanlardan pul tələb etdiyi əks olunan audio-video reportaj yayılıb. İkram Rəhimov həmin materiallarda yayılan səsin saxta olduğunu bildirir. Dövlət Təhlükəsizlik Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən jurnalistin acılıq etməsi və reportajla bağlı münasibət öyrənmək mümkün olmayıb. Rəhimov 2018-ci il oktyabrın 26-sında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. Sabayıl rayon məhkəməsi jurnalist barədə həbs qəti imkan tədbiri seçib. O, həbsindən öncə Azərbaycan prezidentinin köməkçisi Əli Həsənovu tənqid etdiyinə görə izlənildiyini bildirib. Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq İkram Rəhimovu siyasi məhbus olaraq tanıyıb.